terrorçular və onların havadarlarına qarşı 3 ildən çox aparılan mübarizə qələbə ilə sonuclandı. Benqazi artıq tam olaraq azad olunub, deyə Xaftar bildirib. 1393-cü ildən etibarən Libi Milli Ordusu Daiş və Əl-Qaida terror təşkilatları ilə əlaqəli ekstremistlərlə mübarizə aparırdı. Qeyd edək ki, 1390-cı ildə Müəmmər Qəddafinin devrilməsindən sonra Libidə iki hakimiyyətlik hökm sürür. Ümumxalq səsvermə nəticəsində seçilmiş parlament ölkənin şərqindəki Tobruk şəhərində Faiz Sərracinin rəhbərliyi ilə Milli Barışıq Hökuməti isə Tripolidə yerləşir. Tobruqdakı hökumət həmçinin General Xəlifə Xaftarın ordusu ilə birgə radikal islamçılara qarşı mübarizə aparır.